Əgər Allah bir qapını açsa, heç kəs bağlaya bilməz. Allah istəsə bir şey olsun, mütləq olar. Bir şey olsun, mütləq olar. İstəməsə olmasın, olmaz bəlim. Həzrət Fatimə 18 il yaşayır. Təsəvvür edirsiniz, bəziləri xanım Zəhra deyəndə qoca bir adam yadlarına düşür. 18, bəzi hədislərdə var 20 neçə ildə, ondan yuxarı yoxdur. Ömrün bərəkətinə bax. Ki Allah deyir, "İnna ətəynəkəl Kəvsər", biz sənə Fatiməni Kəvsər bərəkət olaraq təqdim edirik. Bu qısa ömründə dini qorudu, saxladı. Dini bizə çatdırdı. İnsan özü-özündən xəbərsizdir, bilmir hansı xüsusiyyətlər var, imtihanlar onu üzə çıxardır. Adamlar var, rahat deyir ki, məndə filan xüsusiyyət yoxdur. Belə də rahat deyir ki, məndə filan şey, məndə həsəd yoxdur. Məndə təkəbbür yoxdur. Amma görürsən ki, bir dənə hadisə gəldi, çıxdı ki, üzə çıxartdı. Özü-özündən adam gizlidir. Özü-özündən xəbərsizdir. Bu dünyanın xüsusiyyətidir. Dünyada biz pərdələnmiş bir aləmdə yaşayırıq. Bunu unutmamalıyıq. Pərdələnmiş bir aləmdir.